Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışına baxırsınız. Bugünkü qonağımız publisist, yazar, vətəndaş cəmiyyətinin fəal üzvlərindən biri Mehriban Vəzirdir. Mehriban xanım, xoş gəlmiş studiyamıza. Salamlayırıq sizi. Xoş da hər zaman sizi burada görmək. Təşəkkür edirəm. Mən də dəvətə görə sizə təşəkkür edirəm. Dəyməz. Yeri gəlmişəm, biz Mehriban xanımla bugün elə cəmiyyətdə son baş verən proseslər barəsində danışacağıq. Son diqqət mərkəzində olan məsələ Mehriban xanım cəbhə bölgəsində olan məsələdir. Hansı ki, insanlar çox böyük ruh yüksəkliyi göstərdilər bu məsələdə. Hətta itkilərimiz olsa belə, itkilər o qədər də yəni, ağrı vermədi, amma insanlar daha başqa gözləntiləri var idi, torpaq gözləntiləri var idi. Amma bir qədər süslük yarandı, sakitlik yarandı. Sizcə bu cəmiyyətə necə təsir göstərəcək? İlk növbədə gəlin torpaq gözləntiləri dediyiniz, gözəl bir ifadə işlətdiniz. Gəlin, onu düşünək. Nə deməkdir torpaq gözləntiləri? Biz nə gözləyirik? Bir Azərbaycan insanı, yəni müəyyən bir orta səviyyəli Azərbaycan insanı bu regionda nə baş verdiyini bilir. Bilir ki, Azərbaycan Ermənistanda savaşmır. Azərbaycanın qarşısında nəhəng bir Rus imperiyasıdır. Ermənilərin bura yerləşdirilməsi ilə bağlı tarixə ötəri bir ekskurs eləsək, biz görərək ki, bu proses 1800-cü illərin əvvəllərində başlayıb. Yəni, Ermənistan, Rusiya imperiyası Quba xanlığını məhv edəndən sonra, Gəncə xanlığını çöktürəndən sonra, yavaş-yavaş üzü bu tərəfə Qarabağa gəldikdən sonra, həmin elə dönəmdə, həmin o 10-cu illərdə, 20-ci, 1810, 1820-ci illərdə bir prosesə başlayıb. Üç istiqamətdə burada proses gedib. Yəni, ekspansiyanı Rusiyanın cənub sərhədlərinin son durağına qədər aparmaq üçün. O proseslərin biri ermənilərin Azərbaycana, Şimalı Qafqaza köçürülməsi idi, eləcə də Gürcüstana. İkincisi, rusların köçürülməsi idi, Malakanlar adı ilə, biz bilirik bu tayfaları da. Hələ də kəndləri də durur. Bəli, üçüncüsü də almanların köçürülməsi idi. İki istiqamətdə Rus imperiyası fiyaskaya uğradı. Almanlar çıxdılar, getdilər. Bilirsiniz ki, Birinci Dünya Müharibəsində onlara böyük represiyalar oldu, başlarına nə müsibət gəldi. İkinci Dünya Müharibəsində yenə Sovetlər onları represiya elədi. Hər iki Dünya Müharibəsində almanlarla vuruşduğuna görə Ruslar bunun əvəzini çox pis şəkildə öz vətəndaşlarından çıxdılar. Yəni, almanlar o vaxt artıq Rusiya təbəsi idi. Yəni, bir dövlət olaraq alçaq bir davranış göstərdilər. Hansı millətdən olur olsun, dövlət öz vətəndaşına hörmətlə, saygilə və qoruma müstəvisində yanaşmalıdır. Malakanlarla bağlı, ruslarla bağlı da heç bir şey ortalığa çıxara bilmədilər. Yəni, onlar da bir, necə deyim, yaşadıqları yerdə qarşı durma yaratmadılar. Yalnız onların uğurları ermənilərlə oldu. Ermənilərə Rus imperiyası hüdudsuz qədər maliyyə xərcləyib. Burada yerləşdirilmələri üçün və davam etmələri üçün, bugünkü mediada təmsilçilikləri üçün, bugünkü Qarabağın bu vəziyyətinin, Azərbaycanın bu vəziyyətinin olması üçün, yəni proses erməni məsələsi deyil, erməni-türk davası deyil, Ermənistan-Azərbaycan davası deyil, proses Rusun ekspansiya siyasətidir. Və biz gördüyümüz kimi, bunu da hər bir Azərbaycan vətəndaşı bilir və yaxud bilməlidir ki, Azərbaycan Ermənistanla savaşmır. Azərbaycan Qarabağda, Dağlıq Qarabağ erməni maskası geyinmiş bu ərazidə Rus hərbi bazaları dayanıb və Azərbaycanın tam bir dəfiyə, bir nəfəsə, Azərbaycanın tam olaraq birdən-birə durub yürüş edərək gedib Şuşaya qədər çıxması mümkün deyil nə zamana qədər ki, Rus imperiyası ayaq üstədir və Qafqazdan əlinə ayağını yığışdırmayıb, əlinə təyini çəkməyib. Bu mümkün deyil. Mümkün olan nədir? Mümkün olan, bəlkə də düşünürəm ki, bugün Azərbaycan əraziləri, baxın, bu tər-tər cəbhə bölgəsidir, Ağdamın, nə bilim, Mahrızlı kəndi, hansı kəndi, Füzulinin hansı kəndləri, bunlar cəbhə bölgəsidir. Və strateji yüksəkliklər ermənilərin, amma mən rusların deyəcəm, rusların əlindədir. Və onlar istədikləri vaxt vururlar, insanlara zərər verirlər, həlak olur vətəndaşımız.
onların təsərrüfatlarını məhv eləyirlər. Qorxa-qorxa yaşayırlar. Psixoloji durumları bərbad gündədir. Onu məhv eləyirlər. O gün nə mümkündür? Mümkün olan odur ki, o təpələri, o yüksəklikləri ələ keçirmək. Yəni, biraz o bölgədə, cəbhə bölgəsində yaşayan vətəndaşın durumunu rahatlamaq. Onun psixolojunu rahatlamaq ki, mənim dövlətim var, mənim ordum var, o məni müdafiə edir. Mənim düşüncəmə görə mümkün olan oldu. Mümkün olan oldu. Ondan o tərəfi, məsələn, mən bugün çox ittihamları görürəm ki, nə vaxta qədər Azərbaycan Rus diktəsi ilə fəaliyyət göstərəcək. Putin dedi, at atacaq, Putin dedi, dayan, dayanacaq. Burada bir həqiqət var. Burada sözsüz bir həqiqət var. Amma durum belədir, məcburən belədir. Bilirsiniz, Rusiya hərbi mənbələrinə yazır. Yazırlar ki, Ermənistanda olan silah gücü, hərbi güc, daha doğrusu Dağlıq Qarabağda olan hərbi güc, Ermənistanda olan hərbi gücdən çoxdur. Dağlıq Qarabağ bunların son düşərgəsidir, son qalasıdır Rusun. Heç bizim dünyanın da xəbəri yoxdur, bizim də xəbərimiz yoxdur. Bəlkə, nə bilim, ən güclü kəşfiyyatların xəbəri var ki, oranı nə şəkildə silahlandırıblar. Orada nə qədər necə bir baza yerləşdiriblər. Çünki o yaxın şərqə nəzarət eləmək üçün bir regiondur. Bunu da Azərbaycan kəşfiyyatı bilməmiş deyil. Yəni, hər halda o şəkildə irəli gedib və oradan sonra tamamilə yenidən bu quduz qüvvəni öz üstünə, Azərbaycanın üstünə qaldırmaq da o qədər ağıllı hərəkət olmaz. Amma bütün hallarda yenə Azərbaycan insanı haqlıdır. 22 illik, 23 illik bir hakimiyyətdən haqlı tələbi var onun qarşısında. Torpaqlarımı geri al. Bəli. Milyardlarla sərvətin vardı. O sərvəti neynədin? Azərbaycan bugün bundan da yaxşı durumda ola bilərdi, bundan da güclü ola bilərdi, bundan da qüvvətli olardı. Hanı o sərvət? Bunun haqlı sualları var. Ona görə də biz heç kimi qınaya bilmərik. Məsələn, niyə axıra qədər getmədin? Niyə? Məsələn, mən bir fərd olaraq nə cəmiyyətimizi qınaya bilirəm ki, o deyir ki, niyə getmirsən, niyə almırsan? Nə də ordunu çox qınaya bilirəm ki, o gedib almadı. Buyurun. Amma Mehriban xanım, həm də o var ki, bir çoxlar deyirlər ki, Azərbaycan bir tarixi fürsətini itirdi. Yəni, bu bir tarixi fürsət idi yaranmışdı Rusiya üçün. Çünki Rusiyanın bütün dünyada nüfuzu artıq yerlə yeksandı. Artıq Suriya məsələsindən sonra həm də bir qədər özləri demişkən biabırçılığa uğrayıblar və bu Azərbaycan get-gedə irəliləyirdi, Azərbaycan ordusu irəliləyirdi və hamımız bununla fəxr edirdik ki, Azərbaycan ordusu girir, artıq torpaqlarımızı geri qayıdacaq, bir ümidimiz var idi. Və bu məsələdə Rusiyada bir qədər ehtiyatlı davranırdı desək daha düzgün olar, suskunluq göstərirdi. Düzdür, yəqin ki, o suskunluğun başqa, yəni altdan işlərin gedirdi, amma üzdə suskunluq göstərirdi. Yəni, bu da bir fürsət idi. Niyə ehtiyat olunsun ki, bu dəqiqə Rusiyadan? Mən düşünmürəm ki, Azərbaycan tarixi fürsət itirib. Bilirsiniz, niyə düşünmürəm? Siz Rusiyanın nüfuzu barədə danışdınız. Rusiya elə bir mənəviyyatsız imperiyadır ki, onun nüfuzu maraqlandırmır. O, deyil, Rus ayısı deyirlər də, hara gücü çatdı, orada basıb əzəcək. O, heç maraqlanmır ki, onu bütün dünya qınayır ki, bu saat Suriyada bu işləri törətdi, sonra Pribaltika ölkələrində bu vəziyyəti, Kırımı belə elədi, Gürcüstana bu vəziyyəti yaratdı, Azərbaycanın başına bu oyunlar. O, bunu düşünmür. O, güc sahibidir. Və bugün də güc sahibidir. Qorxunc bir güc sahibidir. Ona görə də onu belə şeylər maraqlandırmır. Onun, yəni, maraqlarına toxunanda, ta gedib o Qarabağ, Dağlıq Qarabağ sərhədləri deyirik, Xankəndi, Şuşa filan, ora qədər gedib çıxanda, bu ətraf rayonlar, 5-7 rayon bəlkə də onun oyun meydanıdır. Azərbaycanla Ermənistan orada istədiyi kimi oynasınlar bir-birinlə, atəşkəsi pozsunlar, bir gün atəşkəs olsun, bir gün erməni ölsün, bir gün Azərbaycanlı ölsün. O, buna tamaşa eləyir və onun bu zövq məkanıdır. Buna bir son qoymaq lazım deyilmi?
mütləq lazımdır. Amma artıq gəlib Xankəndinə çıxanda, Xankəndindəki onun nəhəng bazaları var bəli. Və dünyanı oradan hədələyir, ən azı yaxın şərqi oradan hədələyə bilir, orta şərqi oradan hədələyə bilir, onda o buynuzunu sənə göstərəcək. Əlbəttə, bunun bir sonu olacaq. Mütləq olacaq, bu qaçılmazdır. Rusiya imperiyası, baxın, Azərbaycan Rus qoşunlarını çıxartdı 92-ci ildə, 93-cü ildə. Rusiyada bu quyruq dağı getmir. O deyir, səndən quyruq dağı getməz, məndən bala dağı getməz. Alınan o quyruğun dağı getmir. O düşünür ki, ancaq bazalarını burada saxlasın və bəlkə də qaytardılar sonra tam Qafqazı, bu Cənubi Qafqazı tamamilə əvvəlki şəkildə SSR-ni bərpa eləmək adı ilə, min cür xulyalarla filanla bunu eləsin. Amma bir tarixi fürsət oldu, dediyiniz o tarixi fürsət, 92-93-cü ildə Elçibəy hakimiyyəti Rus qoşunlarını buradan çıxartdı və nə şəkildə çıxartdı? Böyük bir humanizmlə, hətta zabitə, əskərə fürsət verdi ki, buradakı evini sat, ged orada ev al. Yəni, bu cür yəni, dövlətə layiq bir şəkildə bu qoşunları buradan çıxartdı. Yeni bir fürsət yaranacaq. Hətta mən yeni bir fürsəti gözləyirəm yaxın vaxtlarda. Yəni, Rusiya artıq ümid edirik ki və göstəricilər də onu göstərir ki, iqtisadi baxımdan çökür bu ölkə, siyasi baxımdan da çökür, mənəvi baxımdan çoxdan çökmüş bir ölkədir. Yəni, onda da bir fürsət yaranacaq və onda da Azərbaycan eyni qaydada bir dövlətə layiq bir hərəkətlə davranmalıdır. Bunları yola salmalıdır. Çünki orada yaşayanın gücü yox. Məsələn, bugün mən... Amma həmin vaxtı Azərbaycanda həmin ruh yüksəkliyi olacaqmı? Yəni, artıq dəfələrlə travma yaşamış insanlarda həmin ruh yüksəkliyini bərpa etmək olacaqmı? İnam olacaqmı? Baxın, gözəl bir sual verirsiniz və mən o sualınıza sizin cavab verim. Ruh yüksəkliyi olacaqmı? Azərbaycan 20 ildən çoxdur ruh düşkünlüyü yaşayan bir cəmiyyətdir. Torpaqlarımız gedib biz məğlub olmuşuq. Bəli. Biz özümüzdən qat-qat görüntü olaraq, biz özümüzdən çox qüvvətliyə məğlub olmuşuq, Rusiyaya məğlub bəli, olmuşuq. Bəli. Nəhəng bir quduz imperiyaya məğlub olmuşuq. Amma görüntü olaraq ortaya bir erməni maskası atıblar. Biz bu çirkin erməni maskasına məğlub olmuşuq. Görüntümüz budur. Bu bizə utanc yaşadır. Bəli. Bu bizə natamamlıq kompleksi yaşadır. Bəli, tamam, bu bizə ondan başqa ölkəmizdə olan idarə etmə, sərvətimiz daşındı, talandı bu məmurlar tərəfindən, bu idarə etmə tərəfindən. Biz burada məğlub olduq. Bizim qulağımıza gündə 7 dəfə, simvolik olaraq deyirəm, 7 dəfə yalan üfürülür hakimiyyət tərəfindən. Biz doğru danışana da artıq inanmırıq. Biz burada da məğlub olmuş. Kimə inanacağımızı bilmirik. Bəli, inamımızı itirmiş cəmiyyətik. Biz bir-birimizi aldadırıq. Bəli. Hakimiyyət bizi aldadır. Biz də bir-birimizi aldadırıq. Yəni, o bir söz var, Nəsrəddin Tusi, böyük dövlət adamının sözüdür, mən onu həmişə təkrar edirəm. Hakimiyyət idarə etmə xeyirxah olarsa, xalq xeyirxahlaşır. İdarə etmə bədxah olursa, xalq bədxahlaşır. Biz bədxah bir cəmiyyətə çevrilmişik. Azərbaycan türkü olmağımızdan, Azərbaycanlı olmağımızdan utanırıq. Hətta görürük, insanlar bu ölkədən o qaçıb gedib xaricdə yaşayanlar bir dizertir kompleksi yaşayırlar. Oradan bura küfr üfürürlər. Nifrət yağdırırlar. Getmişsiniz, yaxşı eləmişsiniz, nə istəyirsiniz? Qoyun biz də burada görək, nə edirik də? Nəysə, bütün bu komplekslərdən, bütün bu bəlalardan sonra biz 1 aprel, 2 aprel həyəcanının yüksəkliyini yaşaya bildik. Qalxdıq. Ayağa qalxdıq, bir olduq, ordumuzla birləşdik, dövlətimizlə bir olduq, müxalifət partiyaları, hakimiyyəti, iqtidarı müdafiə elədi. Hər kəs özündə təpə, hətta ürəkdən olmasa belə... Hakimiyyət davası belə olmadı, yəni kənara keçdi. Bəli, bəli, ürəkdən olmasa belə, o müxalifət partiyalarının çoxunun ürəyindən də öyrədəsin ki, mən səni dəstəkləyirəm. Amma milli maraq bunu tələb etdi və o bu sözü dedi. Dedi, bu tarixə yazıldı. Bir deməli, daha göründü ki, Qarabağ məsələsində hamı bir idi. Qarabağ məsələsində bu birləşir. Deməli, biz bir araya gəldik. Bizim ruhumuz, təsəvvür edeyim, mən də bəzi yazarlarımız kimi, yazıçılarımız kimi elə məyus idim, bu barədə danışırdım, yazırdım, araşdırdım, müsahibələr verirdim ki, bizim ruhumuz ölüb, sabah Qarabağ uğrunda müharibə gedəndə bizi ayağa qalxaya biləcəyikmi? Amma nələr yaşadıq? Baxın, sizə öz duyğularımdan danışım. Mən demək, ayın birində Bakıya gəldim və hadisəni gördüm, elə hadisəndən üst-üstə və mən düşündüm ki,
şübhələr içindeyim. Nə baş verir? Bəyəm Rus imperiyası çöküb ki biz Rus ordusunu geri ötürürük. Bu nə deməkdir? Şübhələr içində çapalayıram və eyni zamanda ürəyimdə bir duyğu yaşayır. Nə yaxşı Bakıdayam, nə yaxşı evdəyəm, nə yaxşı yaxındayam. Tərtərə mənim evimdən 5-6 saatlıq yoldur. Lazım olsa durub gedərəm. Eyni zamanda içimdə bir sual var. Sən ora niyə gedirsən ki? Sən nə oradan kimə lazımsan? Deyirəm, ev yox, heç kimə lazım deyil. Mən hətta kiminsə yanında dayanaram, kiməsə bir salam verərəm, orada olaram. Və mən Facebook açdım, gördüm hər kəs belə düşünür. Hər kəs düşünür ki, duraq gedək ora, evdə oturmaq olmur. Gedənlər var. Mən sizə bunu da bəli gedənlər var və mən sizə bunu danışıb deyirəm. Bu duyğularımı danışıram və Kamran bəy sizin gözlərinizdəki o həyəcanı, o parıltını, o kövrəkliyi görürəm. Mən bu parıltını, bu kövrəkliyi, bu həyəcanı, bu ruhu bütün cəmiyyətdə gördüm. Ən az əksəriyyətində gördüm. Və gördüm ki, ruhumuz diridir. Biz vətən uğrunda hər an can verməyə hazırıq. Qan tökməyə hazırıq. Hə. Biz bu vətəni verməyəcəyik. Haqqımızı çatmağa. Bəli, biz düşünürdük ki, Qarabağda böyüməyən, qaçqın uşaqlar, Qarabağda görməyənlər nə qanırlar Qarabağ nədir? Biz səhv eləmişik. Gözəl qanırlar Qarabağ nədir? Gözəl idrak edirlər. Hələ bu gün də Bakının, Bakıda müxtəlif küçələrində az yaşlı uşaqların, yəni məktəb uşaqlarının aksiyaları gözə dəyir. Bəli, taksilərin üstündə bayraqlar, qapılardan asılır, pəncərələrdən asılır bayraqlar. İnsanlar Qarabağı istəyir. Mənim yəni siyasətlə əlaqə olmayan və uzaq olan və ayıb qədər uzaq olan siyasətdən, ölkədə proseslərdə, ölkədə proseslərdən çevirəmlərim var. O çevirələrə gedirəm, görürəm ki, insanlar elə biz danışdığımız söhbətlərə danışır. Bilirsiniz, böyük həyəcandır. Yəni, bunu dünya gördü. Dünya nə gördü? Dünya gördü ki, Azərbaycan xalqı vətən uğrunda bir aradadır, iqtidarın müxalifədə hər kəsi. Dünya gördü ki, Azərbaycan öz torpaqlarını alacaq mənəvi gücdə də ən azı. Və üstəgəl onun hərbi gücü də qaydasındadır. Özü üçün qaydasındadır ən azı. Dünya gördü ki, o Suriyə ermənilərini bura daşıyan, PKK-nın təlim bazalarını ora keçirən qüvvələr Qarabağa gördülər ki, bura rahat zona deyil. Burada müharibə gedir. Azərbaycanlı öz torpağını istəyir. Burada həm də milli ruh var. Bəli, bəli və burada ruh var. Və eyni zamanda mən bugün bir 30 saniyəlik bir kadrlar gördüm. Hansısa xarici Kiv media qurumu çəkmişdi bunu. Necə ermənilər yığışıb bu yük maşınlarında öz əşyalarını yığışdırıb. Kasıb insanlardı, görünürdü onların əşyalarından. Çox kasıbdılar. Buradan qaçmaq istəyirlər. O insanlar öz hökumətlərindən, öz liderlərindən. Bax, həmin o şələ-şüləsini maşınlara yığıb, yük maşınlarına yığıb bu ölkədən gedən erməni öz liderindən qat-qat ağıllı adamdır. Bilirsiniz niyə? O bilir ki, bu mənim torpağım deyil. Mən buradan zorla məni bir gün kürüyüb atacaqlar, ya ölüm qalacaq, ya dirim qalacaq burada. Mən ən yaxşı olar ki, elə indiki bu nə qədər başım salamatdır, buradan çıxım gedim. O daha ağıllıdır, o daha yaxşı işini bilir, o daha yaxşı başa düşür ki, mən Rusun əlində oyuncağam. Rus bu 20 ildə Dağlıq Qarabağda neynədi? Bir məktəb tikmədi, bir mədəniyyət ocağı tikmədi, bir mədəni vəziyyət, bir sosial rifah yaratmadı. Neynədi? Baza yaratdı və sən ona etiraz edəndə sənin başına güllə çaxdı. Yəni, erməni bunu başa düşməlidir. O liderlər də niyə başa düşmür? Çünki onlar o maliyyə ilə, o Rusun maliyyəsi ilə yemlənirlər və onunla idarə olunurlar. Buyurun, deyəsən, biraz mövzudan sapdıq. Niyə getmişsən? Sən sualını verdiniz, yəni, danışanda ki, soruşurdular ki, niyə getmirsiniz, niyə dayanmışsınız? Davam edin. Bax, bu ruh yüksəkliyi hələ də bir gözlənti var. Hələ də insanlar gözləyirlər ki, bugünkü aksiyalarda, spontan aksiyalarda əslində bunlar, amma gözləyirlər ki, insanlar hələ bunun davamı olacaq. Amma bu ruh yüksəkliyi ilə gözləyirlər. Sabah bunun davamı olmasa, tez bir zamanda bunun davamı olmasa, bu ruh yüksəkliyi başqa bir hissə gətirib çıxarmayacaq mı, Mehriban xanım? Çox maraqlı bir sualdır və çox belə psixoloji bir nöqtəyə yaxınlaşırsınız, yaxında toxundunuz. Ruh yüksəkliyi dəyişə bilər. Yəni, bir çöküş, ruh çökməsinə ilə əvəz oluna bilər. Amma burada kim itirir? Burada hakimiyyət böyük itki verəcək. Bugün hakimiyyətin, iqtidarın nüfuzu artıb. Bax, torpaq aldıq, bax, yüksəklikləri aldıq, ən azı o kəndlərdə insanlar rahat yaşayacaq.
Amma bu tamam başqa bir, yəni Azərbaycan insanı artıq danışılır ki, əslində bir oyun idi. Azərbaycan insanına Azərbaycan insanı əmin olsa ki, bu bir oyun idi. Bu vaxt bu artıq bu dəfə iqtidarın vəziyyəti çox ağır olacaq. Onsuz Azərbaycanda bəlli bir ictimai rəy var indiki rejim haqqında. İctimai rəy ondan ibarətdir ki, hakimiyyəti zəbt eləmisiniz və sərvətləri daşımısınız, göyə sovurmusunuz və üstə gəl torpaqları da bir qarış torpaq ala bilməmisiniz. Onlar artıq bu üçüncü bəndi biraz şey elədilər, biraz neytrallaşdırdılar. Bax, bu qədər torpaq aldıq, yüksəklikləri aldıq, vətəndaşımızın salamatçılığını qoruduq. Əgər bunu sona qədər davam elətdirməsələr, yəni artıq vətəndaşımızda tamam başqa bir kinkudurət. Vətəndaşımız bugün qalxıb onu devirməyəcək. Ona gücü çatmayacaq bəlkə. Amma gələcək fəaliyyəti üçün içindəki potensial güclənəcək. Ruh ölməyəcək. Ruhun ölməsi mümkün deyil. Baxın, sizə bir dənə məsələni də mən dünyanın müşahidə elədiyi bir şey deyim. O erməni yük maşınlarından danışdıq, qırmızı aypara cəmiyyəti qeydə alıb, artıq 3000 erməni Azərbaycandan, Dağlıq Qarabağ ərazisindən, Azərbaycandan çıxıb keçib gedir və 3000 qeydiyyatdadırsa, demək bu daha böyük rəqəmdir. Amma Azərbaycan kəndlərindən bir nəfər çıxmadı. Məsələn, Tərtərdə mənim qohumlarım yaşayır. Bəli, deməli, birinci gün eşitdik ki, körpə uşağı gəlini çıxartdılar, göndərdilər Yevlağa. Mülkə halini kənarlaşdırmışdılar təhlükəsizlik namına. Bəli. Kişilər oradadılar, artıq onlar da qayıtdılar evlərinə. Bəli. Bəli. Yəni Azərbaycan bunu dünya müşahidə edir. Azərbaycanda ruh yüksəkliyi, amma məsələn, bilsin bunu Azərbaycanı idarə edən insanlar bilməlidir və mən də buradan mesajımı verirəm. Təqribən 88-ci illərdə də belə idi. Azərbaycan insanı çıxmırdı. Rus Azərbaycan insanının gözünü Xocalı ilə qırdı. Rus Azərbaycan insanının şərəfinə və ləyaqətinə toxundu. Ona görə Azərbaycanlılar o ərazilərdən qaçmaq zorunda qaldılar. Yeni bir oyun oynaya bilər. Biz Xocalı Rus imzasıdır. Bəli. Xocalı Rus əl xəttidir. Bəli. Və belə əl xəttlərində, belə imzalarda Rusiyanın böyük təcrübəsi var. Neçə yüz illik təcrübəsi bəli, var. Bəli. Romanovlar imperiyasının əsası qoyulandan, Rus imperiyasının mövcud olandan bu təcrübəni bunlar yaşayırlar. İnsanların, xalqların gözünün odunu qırmağı. Ona görə milli Azərbaycan ruhunu... bəli, sarsıtmağı. Bəli. Ona görə Azərbaycan bu Azərbaycan iqtidarı mənə elə gəlir ki, daha çox o əhalinin psixoloji durumunu düşünməlidir və onun institutları işləməlidir bu sahədə. Və eyni zamanda təhlükəsizlik naminə o kimi hadisələrin, Xocalı kimi hadisələrin bir daha baş verməməsi üçün əlindən gələni etməlidir. Güman eləmirəm baş verəcək, amma hər halda qarşımızda çox amansız bir düşmən var. Son dərəcə amansız. Deyirsiniz ki, cəmiyyət hələ tam olaraq anlamır ki, bu oyundur. Düzgün nəticə çıxardım, səhv etmirəm. Anlamır demək mənim həddimə düşməz cəmiyyət haqqında. Hə. Bilmir deyək. Bilmir, hə. Bilmir ki, bu... Müəyyən qədər bilmir. Bilmir ki, bu oyundur. Amma zaten bəziləri bilirlər. Çox bilirlər. Hə, deyirlər ki, bu oyun idi, çox təəssüf. Hayf bizim şəhidlərimizə, hayf kimlərinsə balalarına ki, qurban getdilər bu məsələdə. Yəni, bu şəhidlərinin qanının yerdə, bu oyunda qurban getməsinə təəssüflənirlər. Vətən üçün deyil, qurban getməsinə, yəni bu oyuna qurban getməsinə təəssüflənirlər. Siz özünüz necə düşünürsünüz? Bu prosesin indi baş verməsi labud idi, yoxsa Mehriman xanım oyun idi? Həm də sizdən cəmiyyət eşitsin bunu. Yanlış bir düşüncədir. Biz bir Azərbaycan vətəndaşı olaraq torpağı işğal olunmuş, o torpaqları biz addım-addım vermək zorunda qalmışıq. Bəli. Hər qarışına şəhidimiz var. Baxın, o gedən regionlar var, Ağdamıdır, Füzulidir, hərəsinin minlərlə şəhidi var. Ümumi şəhidimizlərimizin sayı 25 min, 30 mini keçir. Bu şəkildə biz oradan geri durmaq zorunda qalmışıq. Və biz o torpağın hər qarışını alanda şəhid verəcəyik. Qanımız axacaq. Bu bir qanundur, qaydadır, qanun uyğunluqdur. Hər addımdan ötürü, özdə addımlar da, əldə edilən addımlar da az deyil. Görün, nə qədər 8 yüksəklik, mən bugün rəsmi məlumatı oxudum, 8 yüksəklik alınıb, neçə kənd alınıb. Bunların hər biri üçün, yəni boşuna gedib orada dayanmaq olmaz.
Boşuna sən girə bilməzsən ora. Mən bilmirəm, pərdənin arxasında bəlkə mincir oyun var. Bunların çoxundan bizim xəbərimiz yoxdur. Təbii ki, bu belədir. Çox şeydən bizim xəbərimiz olmaya bilər. Amma bildiyim bir şey var. Torpaqlar geri alınaraq, geri alınanda bizə hədiyə edilməyəcək. Biz onu qanımız bahasına alacağıq. Başqa cür mümkün deyil. Bu, hər ərazi üçün qan verəcəyik, şəhid verəcəyik. Bayrağımızdakı sözləri xatırlayın. Səndən ötürü can verməyə cümlə hazırız. İlk növbədə can verməyə. Səndən ötürü qan tökməyə cümlə qadiriz. Yəni, həm hazırıq canımızı verməyə, həm də qan tökməyə qadiriz. Yəni, bu şərtlər, bu himnimizin sözləri bizim taleyimizdir. Və bütün xalqların, dövlətlərin taleyidir. İnsan əlində dəyənək öz çəpərini qorumazsa, onun çəpərini tez sökərlər. Bizim çəpərimizi söktülər və bizim qanımızı tökdülər. Biz də oradan qaçmadıq, biz şəhid olduq, canımızı verdik. Şəhid olduq və qazi olduq. Bəli. İndi də o insanları, o ekspansiyanı geri atmaq üçün təbii ki, bizim canımız bu işdə halaldır, düşünürəm. Və eyni zamanda biz qan tökməyə də qadir olmalıyıq. Çünki başqa yolu yoxdur. Biz öldürməsək, bizi öldürəcəklər. Zatən öldürdülər. Zatən xaraba qoydular. İnsanların dişi ilə, dırnağı ilə yaratdığı rifahı heç elədilər. İnsanların ləyaqəti şərəfi ilə oynadılar. Ona görə də mən düşünmürəm ki, şəhid qanı boşuna gedir. Şəhid, əgər bir insanların imanı olsa, imanı olan insan düşünür ki, şəhid diridir. Bəli, bəli. Şəhid ölməyib. Bəli. Növbəti vuruşda Elçi bəyin bir sözü var idi. Deyirdi, Azərbaycanın azadlığı uğrundakı mübarizələrdə mənim ruhum sizinlə olacaq. Baxın, o şəhidlərin ruhu bizimlə olacaq. Mən buna inanıram. Bu mənim fəlsəfəmdir, bu mənim düşüncəmdir. Yəni, ona görə də mən çağırış eləyirəm insanlara. Çağırış eləmək də, yəni insan bir düşüncəyə gəlirsə, o çağırışla düşüncəsini dəyişməz. Amma hər halda sözümü deyirəm ki, yəni, o qanlar boşuna getməyib. O şəhid qanı ümumiyyətlə boşuna getməz. Şəhid diridir və bütün mübarizələrimizdə o bizimlədir. Və bu işin davamına qədər, bu işin ən yüksək sonluğa qədər, nəticəsinə qədər o şəhid ruhları bizlə vuruşacaq və daima dövlətimizin hifzində, mühafizəsində bizimlə olacaq. Mirbax xan, bu artıq belə deyək, atəşkəs də düzdür, atəş səsləri deyilənə görə qarşı tərəfdən pozulur. Amma insanlarda bir informasiya qıtlığı var, bir hesabat sorumluluğu var. Hamı bir-birinə sual verir, siz də dediniz, nə baş verdi və yaxud bu günlərim soruşurlar ki, nə baş verir. Amma bunu bir çıxıb tam olaraq hakimiyyətdən ayrı edən və yaxud açıqlama verən, hesabat verən yoxdur. Sizcə bu cəmiyyətə qarşı bir sayğısızlıq deyilmi? Maraqlı bir sual verirsiniz və məni neçə gündür düşündürən sual verirsiniz. Çünki çox jurnalist informasiyaları var, filan dağdayıq, filan dərədəyik, filan təpədəyik. Yəni, bunları biz oxuyuruq, hamısına öz həyəcanımızı yaşayırıq, amma bunlar bizim üçün yetərli deyil. Evet. Mən, məsələn, Müdafiə Nazirliyinin rəsmi bəyanatlarını oxuyuram. Bu təpələri, yüksəklikləri almaqla bağlı ümumiyyətlə informasiyaları çox çətin tapdım. Demək, Ermənistan kivləri informasiya verdi ki, plan təpəni, lələ təpəni geri qaytarmışıq, talış kəndini geri qaytarmışıq, seysulanı geri qaytarmışıq. Bəli. Onda bunlar dedilər ki, Müdafiə Nazirliyi bir kəlmə dedi ki, yox, bu doğru deyil, biz hələ olaq. Amma bu cür olmaz. Bəli. Bu cür olmaz. Dəqiq informasiya verilməlidir, hesabatlıq verilməlidir. Məsələn, mənim üçün prezident şeylə görüşdü, o yaralılarla görüşdü, mən ona baxdım. Mənim orada iki gözlədiyim sual var idi, mən ona cavab tapmadım. Birincisi, deyilməli idi ki, həmin o qazilər, yaralananların yeni statusunda yeniliklər nədən ibarət olacaq və onlara yeni imtiyazlar verilməli idi. Bu, həmin görüşdə açılmalı idi. İkinci, hansı nəticələri əldə eləmişik? Yaralıdırlar, yıxılıblar ora, canlarını verib, qanlarını veriblər. Onlar bilməlidir nə baş verir. Ən az onlara hesabat verilməlidir. Bəli. Mən nədən ötürü öldüm və mən nədən ötürü can sağlığımı itirdim və bundan sonra nə olacaq mənim sağlamlığım bəlli deyil. Mən bunu vətənə verdim. Amma nəyə? Halal xoşu olsun vətənim. Amma nə əldə etdim? Bunun hesabatı. Siz çox haqlısınız. Azərbaycan cəmiyyətinə hesabat verilməlidir. Və bu prosesdən
iqtidarın təbliğatı üçün istifadə olunmamalıdır. Bu biraz ayıb görünür. Məsələn, mən bugün evdən gələndə bir tablo gördüm, rəsmi o yolları göstərən tabloda yazılmışdı ki, ordumuzla fəxr edirik. Bu mənim xoşuma gəldi. Bəli. Ordumuzu təbliğ edək, dövlətimizi təbliğ edək, xalqımızı təbliğ edək. Ordusu ilə bir yerdə, dövləti ilə bir yerdə fərdləri təbliğ etməyək. Fərdlər zaten təbliğ olunub da oturublar ən başda. Ən başdan başqa sonra nə lazımdır ki onlara? Ona görə düşünürəm ki, hesabatlılıq olmalıdır, şəffaflıq olmalıdır. Lavrov dünən gəldi, sabah Medvedev gəlir. Bizə bir hesabat verilməlidir. Bu niyə başladı, niyə bitdi, nə baş verdi, niyə birdən-birə başlamışdı? Bax, bəli, bunun səbəbi nə idi? Bəli, bəli, bunun geniş hesabatı olmalıdır. Geniş hesabatı insanlara şəffaf, dünya bu saat şəffaf hökumətlər uğrunda mübarizə aparır. Nə aldın, nə satdın, nə ödədin, hamısı, nə danışdın, bunlar hamısı açıq şəkildə olmalıdır. Ona görə mən heç bütün dünyada demokratik ölkələrdə prezidentlərin sözçüləri hər gün çıxır cəmiyyətinə hesabat verir. Biz bunların sözçülərinin adını bilmirik. Hər gün çıxsın qarşımıza hesabat versin ki, bugün prezident nə işlə məşğul oldu, bugün hökumət nə işlə məşğul oldu, flankəslə görüşdü, nə danışdı, görüşün nəticələri nədən ibarətdir. Əlbəttə, hesabatlıq və şəffaflıq mədəni dövlətlər üçün, demokratik dövlətlər üçün tələb olunan bir amildir və düşünürəm ki, gec-tez biz də buna riayət etmək zorunda qalacaq, amma könül istər ki, özləri könüllü şəkildə buna itayət etləsinlər. Təşəkkürümü bildirirəm, Mirva xanım. Studiyamıza gəldiyiniz üçün, suallara cavablandırdığınız üçün ümid edirik ki, bizdə də hesabatlıq olacaq. Ən azından heç olmasa bu milli məsələlərdə belə bugün bizə açıqlamalar verəcəklər ki, nə baş vermişdi əslində və niyə dayandı hər şey birdən-birə. Bütün bunun hesabatını hələ ki gözləyirik. Bizə... Təşəkkür edirəm, Kamran bəy. Çox sağ olun ki, siz də dəvət elədiniz və bu gözəl söhbəti elədik. Borcumuzdur. Aktual verilişi bugünlük işini burada yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.